Bugün Xocavənd rayonunun Tux kəndi ərazisində Ermənistan silahlı qüvvələrinə məxsus Mi-8 helikopterinin qalıqları aşkar edilib. Bu barədə Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Aparılan araşdırmalar nəticəsində müəyyən olunub ki, həmin qalıqlar vətən müharibəsi zamanı 2020-ci il oktyabr ayının 18-də Xocavənd rayonunun Tux kəndi istiqamətində Azərbaycan Hərbi Hava Qüvvələrinin bölmələri tərəfindən ekipajı ilə birlikdə vurulan Ermənistan silahlı qüvvələrinə məxsus Mi-8 helikopteridir.